Bax, biz sizə boş-boşuna demirik ki, bu BYD-nin, Changanın, digər avtomobillərin chargerlarını bizim tərəfimizdən hədiyyə olaraq qoyulur. Zavod bunları, yenə deyirəm, qoymur. Bax, biz bunları sizlər üçün hədiyyə tam orijinal versiyada, bax, belə də qoya bilirik. Bax, burada gördüyünüz kimi chargerlər kifayət qədərindən də artıqdır. Bax, burada BYD-nin chargerləridir, burada Changanın chargerləridir. Burada Lixiang'ın, Lilərin chargerləridir, üzərində də qeyd olunub. Burada Deepal'ın chargerləridir. Yəni biz bunların hər birini avtomobillərə yerləşdiririk və Azərbaycana göndəririk. Bundan əlavə olaraq, baxın, orada da Changanın və BYD-nin chargerləri mövcuddur. Ona görə də istənilən avtomobilə biz mümkün deyil ki, yerləşdirməyək. İstənilən avtomobilə biz charger yerləşdiririk, charger və ayaqaltı ilə təmin edirik. Bax, burada charger bölməsidir, chargerlərimiz buradadır, burada da ayaqaltı bölməsidir. Nəzərinizə çatdıraq ki, bunların hər birini bizim tərəfimizdən, Qarabağ Avto İmport tərəfindən həyata keçirilir və qoyulur. Bax, burada da görə bilərsiniz. Changan CS55-in ayaqaltıları, Changan UNI-Z-nin ayaqaltıları, Geneplus-ın ayaqaltıları da burada və içəridə BYD. Bax, görürsüz, məhdud qalıb. Bax, burada az qalıb. Sırf bunlar Destroyer 05 və C05-in ayaqaltılarıdır. Burada az qalıb. Mütləq şəkildə siz sifariş verdiyiniz zaman biz bunları yerləşdiririk.